Tarixi faktlar, sənədlər sübut edir ki, ermənilərin kütləvi şəkildə məhv edilməsi halları cəfəngiyatdan başqa bir şey deyil. Bir çox alimlərin araşdırmaları da bunu sübut edib. Bunu parlamentin bugün keçirilən plenar iclasında çıxış edən Milli Məclisin sədri Sahibə Qafarova deyib. Bir sıra tarixçilərin, o cümlədən Amerikalı alimlər Stanford Shaw'nun, Cassin McCarthy'nin, Bernard Lewis'in və digərlərin araşdırmalarında da bu nəticə hasil olur. Hörmətli həmkarlar, erməni soyqırımının baş verdiyi iddia olunan dövrdə, yəni 20-ci əsrin əvvəllərində 100 minlərlə günahsız insan, o cümlədən türklər, azərbaycanlılar və digər xalqların nümayəndələri erməni şovinistləri tərəfindən kütləvi şəkildə qətlə yetirilmişdir. Həm də Anadolu və Cənubi Qafqaz ərazilərində soyqırım cinayətləri mərhələ-mərhələ təşkil edilmişdir. Azərbaycan xalqına qarşı soyqırım aktları 1918-ci ildə daha mütəşəkkil şəkildə və daha böyük qəddarlıqla həyata keçirilmişdir. Hörmətli həmkarlar, düşünürəm ki, Xocalı faciəsi kimi real soyqırım aktına göz yumanların erməni təbliğatının təsiri altına düşərək, yaxud müəyyən siyasi dividendlər əldə etmək niyyəti güdərək, saxta erməni soyqırımı haqqında iddialar səsləndirilməsi yalnız təəssüf hissi doğurur. Digər tərəfdən, Birləşmiş Millətlər Təşkilatı Baş Katibinin rəsmi nümayəndəsi Stefan Dujarik bugünlərdə uydurma erməni soyqırımını tanımaq planlarını şərh edərkən demişdir ki, soyqırım faktını ancaq müvafiq məhkəmə instansiyası müəyyən etməlidir. Bu, soyqırım məsələsinə dair Birləşmiş Millətlər Təşkilatının mövqeyidir. Məhkəmə məsələsinə gəlincə isə Avropa İnsan Hüquqları Məhkəməsi 2013-cü və 2015-ci illərdə Doğu Pirinçik İsveçrəyə qarşı işi üzrə çıxartdığı hökmlərlə təsdiq etmişdir ki, erməni soyqırımı ifadəsi tarixi fakt deyil, sadəcə bir fikirdir. Xanım spiker sonda bildirdi ki, Azərbaycan hər zaman Türkiyənin yanındadır.